burada ən böyük təşəkkürümü kanal olunca bildirirəm. Sağ olsun Arifə xanım. Mənə dəstək çıxdı, gəldi məni çəkdi evimdə. Yəni onun sayəsində gəldim mən müalicəmi davam elətdirdim. Hörmətli kanal 13 izləyiciləri, bildiyiniz kimi biz 2 ay öncə bundan Tovuz rayonunda bir qazimiz çəkib işıqlandırmışdıq. Həmin çəkilişi mən etmişdim. Qazimiz Məmmədov İslam Tovuz rayonunun Əyublu kəndindəndir. Vətən müharibəsində qazi olub, Madagi, Suboquşan istiqamətində, Ağdərə istiqamətində döyüşlərdə iştirak edib. Axırıncı dəfə Suboquşanın azadlığı uğrunda döyüşərkən yaralanıb qazi olubdur. İslamın vəziyyəti həmin dönəmdə çox yaxşı deyildi, psixoloji problemləri var idi, sarsıntı keçirmişdi. Hətta deyərim ki, hər şeydən küsmüşdü. Mən İslamı həmin dönəmdə gəldim evlərinə, çəkilişini çəkmək üçün müraciət elədim. Düzdür, İslam istəmirdi çəkilsin, o vəziyyətində görünmək istəmirdi, hər kəsdən küssə də. Amma mən onu buna ikna eləyə bildim, razı sala bildim. İslamın həmin dönəmdə yenə də düzdür, həmin qəlpələr çıxmayıb. İslam vətən müharibəsində boğazından, İslam görsədək də boğazından bir də çənəsindən qəlpə yarası almışdı. Vəziyyəti heç yaxşı deyildi. Bir də ayağında sirində özü bu haqda ətraflı danışacaq. Deməli, odur ki, biz İslamı çəkdikdən sonra, efirə verdikdən sonra, Kanal 13 televiziyasında yayımlandıqdan sonra İslama dəstək olmaq istəyənlər çoxaldı, insanlarımız onu dəstək olmaq istədilər. Müalicəsi, müayinəsi üçün nə lazımsa etməyə hazır olduqlarını bildirdilər. Biz də öz öhdəmizə düşən İslamın vəziyyəti ilə bağlı bir neçə qurumlara müraciət etdik, hətta Yaşad Fonduna müraciət etdik. Yaşad Fondu bugün İslamın müalicə və müayinələri üçün əllərindən nə gəlirsə onu elədilər. Əlbəttə ki, yenə qeyd edirəm, bəli, bu Kanal 13 internet televiziyasının uğurudur ki, həmin Kanal 13 internet televiziyasında yayımlandıqdan sonra müxtəlif dövlət qurumları bunu gördülər. İslam hal-hazırda Medero Hospitalda, yəqin ki, burada da Medero Hospitalın bayrağını da görürsünüz. İslam Medero Hospitalda müalicə alır, müayinə alır, vəziyyəti də çox yaxşıya doğru gedir hal-hazırda. Yaşad Fondunun dəstəyi ilə, Yaşad Fondu onun müalicə xərclərini hər birini qarşılayıb. Hətta bundan əlavə Medero Hospitalın rəhbərliyi də çox sağ olsun. Yaşad Fondunun elədiyi bütün işlərdən əlavə də İslamın dişində olan problemləri də öz üzərinə götürüb, psixoloji dəstəyinə də lazım köməklikləri göstərir. Hal-hazırda İslamın yanındayıq. İslamın vəziyyəti, yəqin ki, özünüz də həmin ki, kadrlardan İslamın vəziyyətini, indiki vəziyyətini müqayisədə görəcəksiniz ki, necə də dəyişikliklər əldə olunub. İslam, keçək sənə. Necədir vəziyyətin? Salam. Salam. Necədir vəziyyətin? Vəziyyətin çox yaxşı. Özü necə hiss edirsən Medero Hospitalda? Çox rahat. Mənə çox yaxşı baxırlar, çox diqqət göstərirlər. Sağ olsun Vala xanım. Onun sayəsində, Yaşad Fondu sayəsində, sizin sayənizdə mən gəldim buralara çıxdım. Nə dəyişdi həyatından? Məsələn, mən gəlib səni evinizdə çəkəndə vəziyyətin heç də yaxşı deyildi. Onda psixoloji problemlər var. Danışa bilmirdim. Gecələr yata bilmirdim. Nəm yeriyə bilmirdim, axsırdım. Nəm hər vəziyyətdə çətinlik çəkirdim. Boğazımda olan qəlpəyə görə. Mən heç bilmirdim, mənim boğazımda qəlpə var. Onu mən həkimlərin yanına gələndə bildim ki, boğazımda qəlpə. İnşallah, Allahın köməyinə o qəlpələr də çıxardacaqlar. Mən əvvəlcə çox peşman idim, gəlmək istəmirdim müalicəyə. Çünki həyatdan çox küsmüşdüm. Mənə çox haqsız hərəkətlər olmuşdu, ona görə gəlmək istəmirdim. İndi çox xoşbəxtəm. Heç kim yaxın durmurdu. Mən də lazım olan yerlərə dedim, lazım olan qurumlara dedim, sağ olsunlar, məni eşitdilər. Gəlib mənim müalicəm dedir, burada davam edir. Mənə hamı dəstək çıxırdı, çox sağ olsun. Nəm Azərbaycanda, nəm Türkiyədə, nəm qıraq bir ölkədə. Zəng vururdular. Zəng vururlardı, mənlə siviyaza çıxırdı, nəm görüntü zat danışırlardı. Nə ehtiyacım var, nə problem var. Sağ olsun, eylənlər də oldu. Nəm hər bir dəstək elədilər də mənə. Çox sağ olsun. Rayonda var qazilər, tanıdıqlarım. Nə haqları nəyə çatırsa, lazım olan yerlərə bildirsinlər. Nəm hara lazımsa geçsinlər, desinlər, macəranı davam elətirsinlər.
İslam, necə baxırlar Medero Hospitalda sənə? Bax, məsələn, Yaşad Fondu gətirdi, sənin xərclərini ödədi Medero Hospitalda. Ümumiyyətlə, personal sənə necə münasibət bəsləyir burada? Mənə ilk dəfə mən bura gəldim, səhər-səhəri. Gəldim, sağ olsun, mənim burada çox yaxşı qarşıladı. Bir dənə xanım var idi, Pərvin idi adı. Həqiqətən də çox yaxşı insandı, mənə çox yaxşı qarşıladı. Haralarımsa göndərdi. Ondan sonra sağ olsun Pərviz. O da kimdir? Burada işçidir. İndi yadımdan çıxıb nə işçidir. Həqiqətən çox yaxşı insandır. Mənə çox əziyyətlər çəkir. Nə üçün o burada bu xəstəxanada nə qədər xanım, nə qədər kişi varsa həqiqətən çox mənə əziyyət çəkdilər. Harada gedirəm mənə tez hər şeyimdə qarşılayırlar. Burada ən böyük təşəkkürümü kanalıma onun üçün bildirirəm. Sağ olsun Arifə xanım. Mənə dəstək çıxdı, gəldi məni çəkdi evimdə. Yəni onun sayəsində gəldim, mən müalicəmi davam elətdirdim. Sağ olsun kanal olunca, sağ olsun Yaşant Fondu.